6B sinifi siyam dərsində hazırlıq işləri görür. Siz nə düzəldirsiniz qızlar? Biz dəftər düzəldirik. Üstlərin məsələyini. Sən də burada hazır nəsə görürəm. Hə, özür təqdim elə. Hacətim var. Nə düzəldin sən? Güç onu çevir. Obur üstüne de bakar. Ela. Siz ne hazırlamak istiyorsunuz? Ha, burada ben hazır Titanik gəmisi görürüm. Bir özünü təqdim elə. Şəms, bir dənə gəmini tut əlində. Nümayiş etdir gəmini. Çevir. Alt hissəsinə də baxaq onu. Əla, bunu boyayarsan, yaxşı. Sulu boyanan üzərindən rəng çəkərsən. Məmməzadə. Röya. Röya. Nə hazırlayırsınız? Televizor yerində. Televizorda yəni. Burada quş yuvası görürük. Hə? Kim hazırlayıb bunu? Mən burada istəyəm 6-5 hazırlayıb. Baxaq. Çevir. Bunu rəngləyərsən. Yaxşı. Uğurlar. Kızım özünü təqdim elə. Sən nə hazırlamısan qayıq? Qayıq taxta. Bu açıqca, hə? Çevir. Ay, sağ ol. Qəşəng hazırlamısan. Qayığa baxaq. Qayığı nümayiş etdir. Əla. Yaxşı. Özünü təqdim elə. Sən burada qayıq hazırlamışsan? Qayıq, bir də ki, bu aləti hazırlamışam. Sərinkeş. Baxaq. Əla, uğurların bol olsun. İnşallah davamı gəlsin. Hə, özür təqdim elə. Biz 6-5 ayırıq. Biz dün dəftər hazırlamışıq. Baxaq görək hazırladığınız dəftəri. Hələ indicə hazırladınız da burada. Çünki bayaq yaxınlaşmışdım sizə. Hələ hazır deyildi. Baxaq, açın görək. Vərəqlərinə də baxaq. Əla. Üzünə. Vərəqin üzünə dəftəri. Yox, üz qaldığına baxaq. Əla, qəşəyin. Biz dəftəri dəftəmişik. Üstlərin nə bəzərmişik? Bəlkə özünüzü təqdim edəsiniz? Mən Abdullah Rüvar, 6-5 sinifdir. Mən Cahangirə Vahı, 6-5 sinifdir. Bu nədə hazırladığınız? Dərəfdə əla, qəşəng. Baxaq görək, bu uşaqlar nə hazırlayıblar? Bu nədir? Bu yataq. Aha. Sən kim oldun? Mən Cavad Avəli, 6-5 sinifdir. Bu nədə hazırlayırsan? Paraşüt. Paraşüt. Danışanda biraz bəşdən danış. Narahat olma. Yaxşı? Bunlar kimin əl işidir? Hə? Hələ tam hazır deyil, hə? Qızlar, siz fikrinizdə nə tutmuşsunuz? Park düzəltirik. Nə? Park.
Park. Ne yazmış soruda? Steam. Fidanlar rüya hazırlayıp buna. Bu da sizin her işimiz. O da sərin keçdi yəqin ki, hə? Bu nədir? Yenə boyamaq qalıb da, hə? Bunu. Vaxtını çatmadı, bunu da evdə boyayarsın artıq. Yəni sürüşəni də var parkın. Onlar nədir orada? Siyamın qabağında? Bunlar kompüter kılıkları. Kompüterlər. Bu nədir? Çizildi payız fəslinə. Payızdan çox yaz fəslinə oxşayır bu. Bu nə eləyərsən, yaxşı? Dəftər aç. Yaxşı. Kompüterlər bunlar. Siyam otağını təsvirləmişsiniz burada yəqin ki. Bu kompüterdə hazırlamışsan, ha? Əla, rəngləyərsən bunu, yaxşı mı? Paraşüt. Qəşəng. Nə yazmış orada? Siyam. Sağ olun. Qaldı kimsə? Qiymətləndirəcəm.